Hörmətli Əhlimanlı Media kanalının izləyiciləri, hər birinizi salamlayıram. Kanalın izləyicilərinin xahişi ilə bugün həyata rəqsini çəkib göstərməyə çalışacağım. Çox xahiş edirəm, videonun altında yorumlarınızı yazasınız. Növbəti videoda hansı mahnıları istəyirsiniz? Kanaldan gözləntiləriniz nələrdir? Hansı videolar olsun? Və əgər videoları bəyənsəniz, like edin. Və mümkünsə öz WhatsApp statuslarınızda Facebook statuslarınızda paylaşaraq digər dostlarınıza da çatmağına köməklik edəsiniz. İndi isə keçək videomuza. İlk öncə intro hissəsin olduğu kimi göstərəcəm. Daha sonra isə yavaş-yavaş göstərəcəm. Daha sadə barmaqlarla bir neçə dəfə təkrar edəcəm ki, daha rahat olsun sizlər üçün. Başlayaq intro hissəsindən. İndi isə yavaş-yavaş. Bir daha. Burada trio eləsəniz daha gözəl çıxar. Bir də göstərəcəm. Əgər siz trio edə bilməsinizsə, belə də edə bilərsiniz. Bir də göstərəcəm. Sadə variantda. Belə etdiyi də şirin çıxmadığı da trio etsəniz daha gözəl alınacaq. Əgər siz trio edə bilmirsinizsə, belə də edə bilərsiniz. Bir də göstərəcəm. Daha yavaş. Bir də olduğu kimi. Misə çər birlikdə. Mi, sol, si. Sol halda bildiyiniz kimi mahnı seca üstündədir. İsə keçək növbəti hissəyə, əvvəlcə olduğu kimi, daha sonra yavaş-yavaş. Bir də göstərirəm olduğu kimi. İndi isə yavaş-yavaş. İndi isə daha yavaş.
Bir de göstereceğim. Bir daha göstereceğim. Şimdi ise olduğu için mi? Çok güzel olar ki triolardan istifade edersiniz. Eğer siz trio etmeyi bacarmışsınızsa, trio için parmaklarınızı inkişaf ettirmelisiniz. Onun için meşgaleler göstereceğim. Hırda bir meşgale göstereyim. Tutak ki böyle bir. Bu meşgaleni siz dayanmadan 20 dakika eləsəniz, kollarınızda ağrı hiss edəcəksiniz və ged-gedə bu barmaq sizdə inkişaf edəcək. Bu məşq 3-cü, 4-cü barmaq və yaxud 2-ci, 3-cü barmaq. Bu məşqi daha gözəl olar ki, piyanoda ifadə etsiniz. Piyanoda məşq edəsiniz. Ayrıca barmaq məşqlərinin növbəti videolarda mən göstərəcəm. Və indi isə bu mahnını bir də, bu hissəni bir də ifadə edirəm. Bir de sağda parmaklarına. Bir de göstereceğim. Olduğu için burada da sol el yerinde kalır. Mi, sol, si. İndi isə növbəti hissəni göstereceğim. Bu hissəyə keçməmişdən qabaq sizden xahiş edirəm kanala abunə olub ve videonun linkini paylaşarak kanalımda dəstək ola bilərsiniz. İndi isə keçək videomuza. Bir de olduğu kimi belə de edə bilərsiniz. Si mola dayayarak. Böyle de edebilirsiniz. Şimdi ise geçecek sağda parmaklara. Bir de göstereceğim. Bir de göstereceğim. Yavaş yavaş göstereceğim. Qara dillere de değmeye ki. Görürsünüz.
olduğu kimi. Əgər siz trio edə bilmirsinizsə, sadə barmaqlarının da çox quru çıxırsa, burasını belə də edə bilərsiniz. Amma belə də trio ilə siz belə edin. Növbəti hissəni göstərirəm. Göstereceğim. Bu seni belə də edə bilərsiniz. Yavaş yavaş. Göstereceğim.